Son 5 ildə təkcə magistral avtomobil yollarının ətrafında 4 milyon 711 min ədəd ağac əkilib. Bu isə təxminən 4 min hektar ərazini əhatə edən yaşıllıq sahəsi deməkdir. Statistikaya əsasən son 10 ildə 103 min hektar sahədə meşə bərpa işləri aparılıb, yeni meşələr salınıb. 80 milyon ədəd ağac yetişdirilib. Paytaxtda və Azərbaycanın bütün bölgələrində meşə fonduna daxil olmayan torpaqlarda isə 21 milyondan artıq ağac əkilib, yaşıllıq zolaqları salınıb. Əvvəllər bu tinqləri, yəni onların keyfiyyətini artırmaq üçün xaricdən gətirirdik. Türkiyədən, İrandan, İspaniyadan, İtaliyadan, digər ölkələrdən gətirilirdi Azərbaycana tinqlər. Çox baha başa gəlirdi, çox valyuta sərf eləmək lazım olurdu. Bununla əlaqədar olaraq nazirlik bizim qarşımızda da məsələ qoymuşdu ki, bu asılılığı aradan qaldıraq, cənab prezidentin tapşırıqlarında da bu öz əksini tapıb, bizə nazirlik qarşısına qoyulan tapşırıqlarda da. Bununla əlaqədar keçən 2016-2017-ci ildən başlayaraq öz tinqlərimizdə meyvə sortları, yeni meyvə sortlarının yetişdirilməsinə başlamışıq. 50 ilə yaxındır yaşıllaşdırma sahəsində çalışan meşə mühəndisinin sözlərinə görə 2010-cu ildən bu yana Bakıda yaşıllıqların salınması zamanı həm ekoloji, həm də iqtisadi faydası olan ağacların əkilməsinə diqqət ayrılır. Məsələn, əvvəllər dekorativ xarakterli palma ağaclarına üstünlük verilirdisə, sonradan onun Bakı iqliminə uyğun olmadığı məlum oldu. İndi bu tip dekorativ ağacları Abşerona uyğun zeytun tinqlər əvəzləyib. 4438 hektarda 5 milyon 300 mindən çox ağaclar əkilib. Bu ağacların da 1 milyon 300 mindən çoxu zeytundur. Bununla əlaqədar olaraq həmin zeytun emalı zavodun tikilməsi başlanılıb artıq. Bu illəri yəqin ki, o istifadəyə veriləcək zeytun emalı zavodu. Bakı mülayim isti yayı və qısa yumşaq qışı ilə fərqlənir. Az yağıntı və yüksək temperatur paytaxtın iqlimini xarakterizə edir. Buna görə də Bakıda yaşıllıqların salınması böyük əziyyət tələb edir. Təsadüfü deyil ki, ötən əsrin 20-ci illərində Bakıya gələn Maksim Qorki, Vladimir Mayakovski öz xatirələrində Bakıda ağacların azlığından yazmışdı. Sovet dönəmində Bakıda yaşıllıqların salınması işinə başlanmışdı. Həmin vaxt əkilən qovaq ağacları ilə indi də allergiya, asma, bronxit xəstəliklərindən əziyyət çəkən bəzi insanları narahat edir. Ona görə də yaşıllıqlar salınarkən ağacların növünə xüsusi diqqət ayrılır. Görüc əkirik, safora əkirik. Onlar hamısı Abşeronun iqliminə uyğun, Abşeron yarımadası üçün ən xarakterik ağaclardır. Onlarının küləyə dözümü həddindən artıqdır. Kölgəsi də, həsiri də çox gözəldir. Dibində oturub rahatça nəfəs almaq olur. Fəsadları da yoxdur. Torpağa da az tələbkardır. Paytaxtda əkilən ağacların salınan yaşıllığın əksəriyyəti gördüyünüz bu binə tinkliyində əkilir. Bakı Şəhər İcra Hakimiyyətinin tərkibində olan Baş Yaşıllıq İdarəsinə daxil olan bu binə savxozunda əsasən Eldar Şamı, Sərb, Sərv, Zeytun ağacları yetişdirilir. Verilən məlumata görə bu il ərzində təkcə 2018-ci il ərzində şəhərə 15 min Eldar Şamı, 5 min Zeytun ağacı, 10 min Sərb ağacı əkiləcək. Bakıda yaşıllıq zolaqlarının yaradılması, genişləndirilməsi ənənəsi mərhum prezident Heydər Əliyevin adı ilə bağlıdır. Onun təşəbbüsü ilə Bakı Xanov və Badamdar qəsəbəsində Bakıdan hava limanına gedən yolda geniş yaşıllıq sahəsi salınmışdı. Böyük fədakarlıq tələb edən bu missiyaya Heydər Əliyev hələ 70-ci illərdə start vermişdi. Elə müstəqillik illərində də bir çox idarə və təşkilatlar ənənəvi olaraq həftənin hər şənbə günü yaşıllaşdırma və ağaclara qulluqla bağlı iməcliklərə qoşulurdu. Hazırda bu missiyanı daha çox Heydər Əliyev Fondu və İdeya İctimai Birliyi həyata keçirir. Maraqlıdır ki, təkcə 2014-cü ildə baş tutmuş Ümumrespublika Yaşıl Marafon layihəsi çərçivəsində 1,5 milyona yaxın ağac əkilib. Yəqin eşitmisiniz, atalar rəhmət əkənə deyib. Ağac əkmək isə elə də çətin deyil. Xüsusilə də bu fəsil ağac əkməyin tam zamanıdır. Əkilən ağacların statistikası aparılsa da, paytaxtda kəsilən ağacların sayını tapmaq elə də asan məsələ deyil. Əsasən, 2003-cü ildən sonra baş verən tikinti bunun fonunda Bakıda xeyli ağac kəsilib. 2016-cı ildə Azərbaycanda ağac kəsməyə görə cəzalar sərtləşdirildikdən sonra bu sahədə xeyli irəliləyiş qeydə alınır. Ərazilərdə Bakı şəhərində ağac kəsmək olmaz öz başına. Bu yol verilməzdir. Çünki Bakıda, deyir, bir haqqı qeyd etdiyim kimi,
meşə bitmə şəraiti çox ağırdır, ağacların bitmə şəraiti çox ağırdır. Burada bir dənə ağacı böyüdüb boya başa gətirmək çox böyük zəhmət hesabına boya başa gəlir. Çox qiymətlidir hər bir ağac, hər bir ağac bizim üçün qiymətlidir. Və bu vaxtda həmən bu ağacların kimsə əl qaldırması, ona nəsə eləməsi çox pis təsir edir insan. Hər bir insan kimi, məsələn, biz hələ meşəçi kimi yox, yaşıllıqla məşğul olanıq yox, adi bir vətəndaş kimi bizə çox böyük təsir edir. Və buna qarşı da biz həmişə ciddi mübarizə aparmışıq, aparacaqdır. Ekologiya və Təbii Sərvətlər Nazirliyindən verilən məlumata görə 2017-ci il ərzində ağacların kəsilməsi faktlarına görə 1037 akt və 382 protokol tərtib olunub. Onlardan 391 iş üzrə 419.300 manat məbləğində cərimə iddiası qaldırılıb. Ayşəm Rüstəmova, Emil Rzayev, Real TV.